hər hansı bir sözün ziyalı adlandıran insanın əqidəsini tez-tez dəyişməsində əsas meyyar nədir? Nəfisdir, yoxsa onun cahillikidirmi? Məsələn, deyil ki, hallarda bəzi şeylər ictimailəşib, elə insanlar var ki, hani önündə gedir, amma vaxtı ilə özə sələflərə nisbət edir. Hal-hazırda görsən ki, hədisləri inkar edirlər və digər-digər gündəmə sırmanızı müəyyən dəlillərlə gəlirlər. Bizim aralandıran sual olur ki, belə insanlar baxışsız deyə cahil deyil, heç baxışlarında savadı var, dünyəvi savadı var, dini savadı var. Bunlar necə olur ki, birdən-birə bu əqidəni atıb keçir başqa bir əqidəyə, başqa bir yönə çevrilirlər. Burada yenə nəfs rolu oynar, yoxsa bir maraqlı, yoxsa xislətində var bu şey. Yox, fərqli ola bilər, fərqli. Yəni, yəni bir var insanın hidayətə gəldikdən sonra ümumiyyətlə yəni azması bu başqa bir şeydir. Bu olur şükür etmədiyinə görə. Deyəcək ki, Şeyx Rəbbani Rəhiməllah sual verdi bu barədə. İnsanı hidayətə gəldikdən sonra deyir, azması əsas səbəbi bu nemətə görə şükür etmir, şükür etmədiyinə görə və bir də deyir, sabitlik istəmədiyinə görə olur. Sabit, bəli, dində sabitlik istəmədiyinə görə. Yəni, bir var burada, yəni hidayətə gəldikdən sonra insanı elə bilir ki, ya günahlara, asiliklərə və yaxud nəfsi istəklərinə, şəhvətlərinə uyması əsas da buna görə olur. Yəni, bir də var ki, yəni insanın üzərində olduğunu tərk eləməsi. Üzərində olduğu bir şeyi tərk eləməsi. Heraqıl işləndə ki, Abu Sufyan gəlib onu çağırtdırır. Hədis Buxarıda keçir. Ona suallar verdirir. Və onunla gələnləri də ondan arxaya keçirtdirir və deyir ki, əgər o səhv desə, işarə edin ki, yalan deyir. Və bir-bir suallar verir. Suallardan biri də o olur ki, o imana gələnlər, imana gələnlər, imana gəldikdən sonra o dinə olan nifrətindən, qəzəbindən, onu xoşlamadığından, yəni onu tərk edirlərmi? Abu Sufyan deyir ki, yox. Yəni, bir-bir suallar verir. Axırda onlara cavab verir və deyir ki, səndən soruşdum ki, onlardan biri, yəni Peyğəmbər s.ə.v. iman gətirənlərdən biri, iman gətirdikdən sonra o dinə olan nifrətindən, qəzəbindən tərk edirlərmi? Dedin ki, yox. Deyir ki, iman da belədir, deyir. İman da belədir. Yəni, o qəlbə oturduqdan sonra doğru, düzgün iman, insan deyir, heç vaxt ona olan nifrətindən onu tərk eləmir. Yəni, ola bilər, məsələn, insan rafizlikdə olsun, biraz gedəndən sonra o dinə nifrətindən tərk eləsin. Çünki batiliydi. Amma kim ki özünü iddia eləyib ki, yəni bu sələfidir, bu yoldadır, sonra deyir ki, bu düzgün deyil, belədir, batildir, deməli o insan o dinə gəlməyib, o yalandan iddia eləyir. Deməli, bu dəlildir ki, insan həqiqətən bu imana doğru düzgün gələrsə, ola bilər, yəni bu sözə görə,
Yəni nəfsinə görə aza bilər, günahlara, asiliklərə insan meyl edə bilər. Bu hər bir insan üçün labüddür. Amma ona olan nifrətindən tərk eləsin, bu mümkün olan şey deyil. Deməli burada hardasa münafiqliyin bir əlaməti var. Burada hər şey ola bilər. Ola bilər məqsəd yönlü insan gəlib, yəni bu işdən ötürü. Allah qorusun.